Bir çoxumuza bəllidir ki, ölkəmizdə ali təhsil tələb etməyən peşələrdə çalışan insanların bir çoxu ali təhsilli olmasına baxmayaraq ixtisasına uyğun iş tapa bilməməsindən şikayətlənir. Kanal 13 olaraq məhz bu mövzuda Bakı şəhər əhalisi arasında sorğu keçirdik. Loru dildə desək, Azərbaycanda yaxşı bir iş tapmaq üçün nələr etmək lazımdır? Sizcə ali təhsil buna kifayət edirmi? Bəli, təhsil kifayət edir. İlk növbədə təhsildir. Yəni gənclərimizin ali məktəbə, yəni ali məktəbin o savadıdır. Yəni bitirəndən sonra, yəni düzdür, gənclərimiz oturub gözləyirlər ki, iş axtarsınlar, iş axtarsınlar, iş tapsınlar. Bu da bizim ölkədə biz çətinlik törədir. Mən səbir diləyirəm. Yəni səbirli olsalar, yəni iş tapılar. Yəni əgər üçüncü növbədə pul da rol oynayır. Bəli, pul da rol oynayır. Ağıl lazımdır. Gərək yüksək səviyyəli insan olaşıq. İşə düzəlmək üçün mütləq. İndi əvvəlki dövrdüydü. İndi mütləq təhsilli insanlara böyük ehtiyac var. Özə yüksək səviyyəli insanlara. Yəni belə də əvvəlki dövrdüyü üçün soyut hükuməti bir yerə, məsələn, təhsil gətirin ki, bir ştata, dörd ştat, hər yer bir 80-90 manat verirdi, hamı işlə təmin olunur. Buna görə o işsizlik yox idi. Amma indi bazar istəyatıdır. Heç bir müəssisə istəmir ki, artıq işçi sağlasın, əlavə xərc istəyirsin. O baxır, sənin olmaq istədiyin sektora, sənin işləmək istədiyin sektora, məsəl üçün, əgər təhsil okey, önəmlidir, amma nəzəri cəhətdən önəmlidir. Yəni, universitet vaxtı tələbələrin bir çox gedir universitetdə, sadəcə fikirləşdirir ki, yəni, universitet oxuyacağım, diplom alacağım və işim hazır olacaq, elə bir şey yoxdur. Sən universitet demək, yəni o 4 il oxumaq, həmin o 4 il ərzində sən özünü inkişaf elətdirməlisən, istər soft skills olsun, istər hard skills olsun. Yəni, dərslərdən əlavə sən məsusun kurslara gəyib ofis proqramları öyrənməlisən, təcrübə proqramlarında olmalısan, özü, yəni biznes mühitinə hazırlanmalısan. Bu, yəni sənin özündən asılı olan bir şeydir. Digər cəhətdən dayı-dayı hansı ki tanış məsələləri, düzdür, o da var, onu danmaq olmaz. Amma o məsələləri qırmaq üçün də dediyim kimi, sən maksimum qədər özünü çalışdırıb, geliştirib, yəni bu artıq sənin onlara ehtiyac duymamalısan. Ona ehtiyac duymadığın təqdirdə artıq o dayı-dayı tanış məsələləri sənin üçün hər bir problem təşkil etməyəcək. Sadəcə şans və bəxt lazımdır ki, insan qabaq edilsin. Bu qədər sadə. Təhsili varsa, deməli, düzələ biləcək. Əgər düzələ bilmirsə, götürmürsə, deməli, dayday lazımdır. Daydayın olmasa çətindir. Bir də ki, insan özü, əgər sabahın varsa, başarırsansa bu işi, deməli, düzələ bilərsən. Eləsi var ki, sabahı var, getmir, deyir, iş yoxdur. İş çoxdur cavanlar üçün, amma maraq yoxdur. Pul qazanmanı istəyirsən, gərək edib düzələsən. Əlbəttə, təhsili kifayət eləyər. Təhsili, dünya görüşü kifayət eləyər, əlbəttə. Həmişə day-day de puldur, onlar həmişə rol oynamır ki. Elə şərait yaranır ki, orada yalnız və yalnız təhsilli adamlar irəli çıxa bilir. Birinci növbədə əlbəttə ki, məktəb. Yəni, məktəb bizim gələcəyimizə bir təkan verir. Yəni, o mütləq lazım olan şeydir. Məktəbdə biz uşaqlar ünsiyyətdə oluruq, komanda birləşirik. Əlbəttə ki, universitetdə, yəni həyatımızda daha çox rol oynamağa başlayır. Amma ki, yəni də çox insandan çox şanslıdır. Biz universiteti bitirəndən sonra universitet bizə garantiya verə bilmir ki, 100%-lıq sizi bu işə yönləndirəcək, yəni özümüzdən çox şanslıdır. Artıq universiteti bitirəndən sonra insanlar başlayır özü formalaşmağa, artıq bu dünya necə məktəbdən anlayıblarsa, artıq gəlizləri olacaq. Yəni, insan da bacarıq olmalıdır. Yəni, universitet, bəli, məktəb, universitet təkan verir. Amma insana çox şey asılıdır. İnsanın özünün qarşısına qoyduğu məqsəddən çox şey asılıdır. Əgər bir insan bir şey eləmək istəyirsə, onu 100% bacara bilər. Bunun üçün ona nə day-day, yəni nəsə başqa bir şey. Yəni, çox bacarıqlı insanların həyat hekayələrini eşitmişik, sıfırdan haralara gəliblər. Yəni, məncə bunun üçün sadəcə insanın özünə inamı, öz gücü və məqsəd olmalıdır. Təhsil önəmlidir, əlbəttə ki, bir də təcrübə, iş təcrübəsi. Məncə daha çox önəmli olan odur. Şəxsən mənim qarşıma elə bir vəziyyət çıxmayıb ki, kiminsə vasitəsi lazım olsun. Mənə də gəlir ki, day-day sizə heç nə düzəlmir. Day-day pul, bili yazdır. Mənim fikrim də o. Çünki əvvəlcə elə də öyrdü. Əvvəlcə cəmaatın biliyi də oradan da bəs eləyirdi. İnsan biliyindən çox yerlərə gedə bilərdi, çox yüksəklərə qalxa bilərdi. İndi elə şey yoxdur.
Birliğinden savayı ümumiyyətlə hindi elə vaxtı ki, pul da lazım olur, adam da lazım olur, çox şey lazım olur. Azərbaycanda kifayət deyil, ondan təri insanın yaxşı gücdü daydayısı olmalıdır ki, bizdə insan hansısa bir işdə, hansısa bir vəzifədə işləyə bilsin. Bizdə təhsilinə kifayətlənmirik. Təhsil kifayətlə, xeyir. Pulun olmalıdır, yaxşı daydayın olmalıdır. Hain olmaq lazım, dayday olması lazım, az da atman lazım ki belli bir yere gelebilirsin. İşleyerek yok, çetin mesele. Birinci təhsil lazımdır, ikinci praktika lazımdır. İndi elə bir zamanda yaşayırıq ki, yani demokratik ölkədir, bu dəqiqə sənin bacarığın, təhsilin olsa, sən bir işlə gedə bilərsən. Gerek babak daydayın olsun. Dadan var. Dayda edici yoktu. Yoktu.